Salam əziz tələbələr. Hal-hazırda Dövlət Qulluğu üzrə DİM-in yeni çıxartdığı DİM 2024 nəşrinin məntiq suallarının izahına baxırıq. Bu videoda biz 343-cü sualdan başlayırıq. Yəni mövzu olaraq cədvəllər mövzusundan və operatorlar mövzusuna daxil olmaqla sualların izahlarına baxacağıq. Vaxt itirmədən keçək suallarımızın izahına. Başlayaq birinci 343-cü sualdan elə. Bax, həm vurma, həm də toplama cədvəli kimi verir. Bizdən x üstə gəl, y üstə gəl, z istəyir. Yəni, biraz açıq tipli sualdır bu arada. Necə eləyirik? Bax, gəl şərtlərimizi yazaq. Vurma cədvəlidir. Bilirəm ki, A vurulsun C neçədir? 12. Bax, yazaq buradan. A vurulsun C bərabərdir 12. Bir də A vurulsun B 8-dir. A vurulsun B, bərabərdir 8. Bir də B vurulsun C 24-dür. B vurulsun C, bərabərdir 24. Bax, bunları yazdıq. Bunları yazandan sonra, bax, əslində təyinlər sistemi ilə də edə bilərik. Tərəf-tərəfə vurub köşə salmaq falan. Gəl, heç o yolla getməyək. Bax, məsəl üçün, 24 nədir məndə? 24 bilirəm ki, məndə nədir? 6 vurulsun 4. 24, 6 vur 4 olduğuna görə, 8 vuruş da ola bilər. Yəni, sadəcə rəqəm atırıq da adətən. Bax, 24, 6 vur 4-dür, yazaq buradan. 6 vurulsun 4. Bax, ortaq olan nədir? Məsəl üçün, 8 necə yaza bilər? 8-i 4 vur 2 kimi yaza bilərik. Bax, bunlarda ortaq olan nədir? B hərfləri. Yəni, ortaq rəqəm 4-dür. Deməli, B olsun 4. Bax, B 4 ola bilər. Heç nə, B 4 olanda A olacaq 8, daha doğrusu 2. 2 vur 4, 8 eləyər də. A 2 isə C də olacaq 6. Görək ödüyürmü? B 4-dür, C də 6-dır. Bəli, 6 vur 4-dür, 24. Bunu belə edə bilərik. Rəqəm atdıq da salamatdır. Demiş ki, vurmada adətən rəqəm atdıq. Salamat olsun deyənə. Əgər yox, belə çətin isə bu necə edərdik? Bunları tərəf-tərəfə vurardım. Deməli. Bunları tərəf-tərəfə vurardım. Yəni, bunları vuranda, bax, A kvadratı, 2 dənə A-nı A-ya vuranda A kvadrat, B-ni B-yə vuranda B kvadrat, C-ni də C-yə vuranda C kvadrat. Yəni, A kvadrat, yəni belə deyək də, A, B, C-nin kvadratı. Alınacaq da bunların hasili. Yəni, 12-ni parçalayıb 4 vur 3 kimi yazaq. 8-i parçalayıb 4 vur 2 kimi yazaq. 24-ü də, nə bilim, 6 vur 4 kimi yazaq. Bundan sonra, bax, hər tərəfi kök altına salsam, birinci tərəfdən nə qalır? A vurulsun, B vurulsun, C. Bərabərdir. Bax, buradan 2 dənə 4-lər getsə, 2 dənə 4 vur 4-dən 4 çıxır kök, vurulsun. 3 vur 2, 6, bu da 6. 36 elə də, 36-dan da kök 6 çıxır, bu 4-dən də kök neçə çıxır? 2. Yəni, tərəf-tərəfə vurub kökə salanda A vur, B vur, C-ni tapa bilərəm. Bunu yazandan sonra, heç nə. Bax, məsəl üçün, A vur C 12-dir, hə? Yəni, 6 vur 2, 12 eləyir. Bax, bu A vur C-dirsə, A-la C-ni silərəm. Bunları silərəm. Onda B-yə nə qalır? 4. Heç nə. B-nin 4 olduğunu biləndən sonra 1-ni taban kimi adətən hamısını tapmaq olur. Yəni, ona uyğun olaraq A, B, C-ni tapdıq. İndi bizdən X, Y, Z-nin cəmini istəyir. Gətirib, X nədir məndə? X məndə, baxın, A üstə yala. Bu arada burada da yazar. A 2-dir, B 4-dür, C 6-dır. Burada da A 2, B 4, C 6. Bunların cəmini istəyir. X neçədir? 2 ilə 2-nin cəmi bu toplama cədvəlidir də 4. 4 ilə 4-nin cəmi 8. 6 ilə 6-nin cəmi 12. Yəni, bunları toplayanda 4, 8 və 12. Bunları toplayacam, olacaq düzgün cavabım neçə? 24. Yəni, elə də çətin sual deyil, rahat suallardan biridir. Növbəti sualımıza baxırıq. Növbəti sualımız da vurma cədvəlinə aid sualdır. Bax, belə eləyək. Gəl bir dənə bu cədvəlin birinci içini yazaq. Cədvəldə nə verib mənə? Vurma cədvəldir. B vur C 18-dir. Yazıram. B vurulsun C bərabərdir 18. Burada nə verib? A vurulsun D 20. Yəni A vurulsun D bərabərdir 20. İndi, bax, bizdə adətən məntiqdə boşu-boşuna nəsə verilmir. Bax, burada belə bir ipucu verir də. Gəl bunu bir dənə vurub açaq. Bunu vurub açanda, bax, A-nı birinci C üstə gəl D-yə vururam. Sonra B-ni də C üstə gəl D-yə vururam. Yəni, bu mötərizəni vurub açanda olacaq belə. A vur C üstə gəl A vur D üstə gəl B vur C üstə gəl
B vur D. Bu nəyə bərabərdir? 78-ə. Bax, bu mötərizəni sadəcə vurub atsın. İndi. Götürüb nə edirəm? Baxın, götürüb mən burada B vur C 18-dir də məndə, hə? Bu B vur C-nin yerinə 18 yazacağam. A vur D də məndə 20-dir də. Bu A vur D-nin də yerinə 20 yazacağam. Gör nə qaldı məndə? Qalıb bir A vur C, bir də B vur D. Gəl yazaq. A vur C, üstə gəl, bir də bu, B vur D. Bərabərdir. 20 ilə 18-in cəmi bizə verir 38. 38 də digər tərəfə keçirdəndə olur. 78-dən 38 çıxanda olacaq 40. Bunu aldıq. Zaten məndən bunu istəyirdi. A vur C, üstə gəl, B vur D-ni. Yəni düzgün cavabımız olur bizim neçə? 40. Bu da açıq tipli sual idi, bəli. İndi növbəti sualımıza keçək. Növbəti sualımız biraz uzun sualdır, ona görə ekranı biraz balacaladaq. Deməli, nə edirik biz burada? Burada da bir dənə toplama, bir dənə vurma cədvəli verir. Mən x, y, z-nin cəmini istəyir bizdən. Bax, nə edirik biz? Gətirib. Bax, gəl yazaq. A üstə gəl B 15-dir. Bax, yazıram. A üstə gəl B bərabərdir 15. B üstə gəl C 11-dir. B üstə gəl C bərabərdir 11. Bir də A üstə gəl C ilə neçədir 10. Yəni, A üstə gəlsin C bərabərdir 10. Bax, bu da tənliklər sistemi kimi həll olunur. Məqsəd A, B, C-ni tapıb, sonra burada yerinə qoyub X, Y, Z-i tapmaqdır. Mən gətirib. Bax, ümumiyyətlə, toplama olanda bu cür suallardır. Tərəf-tərəfi toplaya bilərsin. Bax, tərəf-tərəfi toplayanda hamısını, bax, 2 dənə A var, 2 dənə B var, 2 dənə də C var. Yəni, bunlar tərəf-tərəfi toplayanda olur. 2A, üstə gəl, 2B, üstə gəl, 2C, nəyə bərabərdir? Bunların cəminə. Bunların da cəmi bizə verir 36. Hər tərəfi 2-yə bölsəm, A, üstə gəl, B, üstə gəl, C nəyə bərabərdir? 18-ə. A üstə gəl, B üstə gəl, C-nin 18 olduğunu biləndən sonra mən gətirib nə edirəm? Bax, məsəl üçün, A üstə gəl, B məndə 15 idi də, düzdür mən? Və yaxud cədvəldən baxaq. Baxın, A üstə gəl, B 15 idi də. Bu A üstə gəl, B-nin yerinə mən 15 qoyanda, 15 üstə gəl, C 18 isə, C-yə nə qalır? C-yə 3 qalır da, heç nə. Məsələn, hamısını tapdıq. Birini tapanda adı hamısını tapırıq. Bax, C-nin 3 olduğunu bildim. Bax, C 3-dürsə, A neçədir onda? A üstə gəl, C 10 verirdi. C 3-dürsə, A da olacaq 7. C 3-dürsə, B-nin üstünün 3 yəndə 11 isə, B də olacaq 8. Yəni, hamısını tapdım. Yəni, məndə A 7-dir. B 8 oldu. Aha. C də oldu 3. Şu hamısını tapdıq. Burada da yazaq. A 7, B 8, C 3. Məndən X, Y, Z-nin cəmini istəyir. X neçədir? 7 ilə 8-in cəmi, yəni 15. Üstə gəl. Y neçədir? 8 ilə 3-ün cəmi, yəni 11. Üstə gəl. Z neçədir? 7 ilə 3-ün cəmi. Yəni 7 ilə 3-ün cəmi də bizə verir 10. Və bunları toplayanda 15, 11, 26, o da 10, 36. Yəni mənim düzgün cavabım olur 36. Elə də çətin sual deyil əslində. Yəni necə deyərlər, öhdəsindən gələ bilərik. İndi isə keçirik növbəti sualımıza. Növbəti sualımız da vurma cədvəli. Deyəsən, bu çox rahat sualdır. Baxın, vurmadır və A-nı A-ya vuranda 64 edirsə, avtomatik bilirəm ki, A neçədir? Nəyə vuranda 64 edir? Deməli, A 8-dir. Heç nə. A 8-dirsə, 8-i neçəyə vursam 120 eləyər. 120-ni 8-ə böləndə düşür 15 dəfə. İndi 144-ü də 8-ə böləndə C-ni tapmış olaram da. Çünki A vur C 144-dür. A da 8-dirsə, 144-ü 8-ə böləndə olacaq 16 dəfə. Hamısını tapdıq. İndi C kvadrat, yəni 16-ın kvadratı olur 256. Çıxılsın B kvadrat. B-nin kvadratı 15-in kvadratı 225. 256-dan 225-i çıxanda bizim cavabımız eləyir 31. Yəni, düzgün cavabımız olur 31. İndi isə baxırıq 347-ci sualımıza. Bu da vurma cədvəldir. Gəlin verilən şərtləri yazaq. A vurulsun A, B-dir yazaq. Yəni, A-nı A-ya vuranda olur A kvadrat bərabərdir B. Bir də A vurulsun B, 2C. Yəni, A vurulsun B bərabərdir 2C-yə. Bir də əlavə belə bir şərt verib ki, 2B bərabərdir C. Yəni, C bərabərdir 2B.
Bunu yazandan sonra bax necə eləyə bilər? Məsəl üçün. Bax C öz 2B-dən. Gəlsən buradakı C-nin yerinə 2B yazım. Onlar da, yəni bu açanda, yəni buradan alınır ki, A vurulsun B bərabərdir. 2 vurulsun C-nin yerinə 2B yazıram. Və B-lər getdi. Nə qaldı? A bərabərdir 2 vur 2. Yəni A bərabərdir 4. Heç nə. A 4-dürsə, hamısını tapdım da onda. A 4-dürsə, 4-ü 4-ə vuranda olur 16. B olur 16. B də 16-dırsə, A vur B. A vur B 2C daxil. Onu yenidən yazaq. A vur B bərabər 2C. Yəni A vur B neçədir? 16 vur 4 eləyir 64. 64 bərabərdir 2C. Onda C nəyə bərabərdir? 64 bölü 2. Yəni 32. Düzgün cavabımız olur 32. 348-ci sual. Gəlin nə verib yazaq biz. Bax, bu da vurma cədvəldir. A vurulsun B 3-də 1. Yazaq. A vurulsun B bərabərdir 3-də 1. Bir də B vurulsun C 3-də 5. B vurulsun C bərabərdir 3-də 5. Bir də şərt verib ki, A ilə C-nin cəmi 2-dir. Yazaq ki, A üstə gəl C bərabərdir 2. Biz nə edə bilərik burada? Baxın. Bax, məsələn, mən bu 2-dən tənlik var. Bunları tərəf-tərəfə bölsəm nə olacaq? Gəl lap yazaq. A vurulsun B bölünsün B vurulsun C. Bərabərdir 3-də 1. Bunu belə yazıram. Bölünsün 3-də 5. Bax, tərəf-tərəfə böləndə digər qələmlə göstərək. Tərəf-tərəfə böləndə bunlar. B-lər getdi. Nə qaldı burada? A bölünsün C. Yazıram buradan. A bölünsün C. Nəyə bərabərdir? 3-də 1-i 3-də 5-ə bölürəm. Baxın, qırağdan yazacağım. Ümumiyyətlə, 3-də 1-i 3-də 5-ə böləndə, yəni 3-də 1 vururuq. 5-in zində 70-i də buna. Bölmə olanı kəsirlərdə, birinci kəsiri saxlayırsınız, ikincinin tərsinə çevirib vurursunuz. Yəni 3-də 1-i vurursunuz, 3-də 5-ə. Daha doğrusu 3 bölü 5-ə. Yəni, ikinci kəsiri kəlaməyallaq çevirirsiniz, tərsinəsinə vurursunuz. Bunları da vuranda nə olur? 3-lər gedir, bu qalır 5-də 1. Yəni 3-də 1-i 3-də 5-ə böləndə olur 5-də 1. A bölü C 5-də 1 isə onda deməli çarpaz vursam, C-ni 1-ə vursam olur C bərabərdir. A-nı da 5-ə vursam 5-ə. Heç nə. C 5-A-ya bərabərdir. Gətirib burada və burada. C-ni yerinə 5-A qoya bilərəmmi? Qoya bilərəm. Bax, gətir burada C-ni yerinə 5-A qoysam, A üstə gəl 5-A. A-nın üstünə 5-A gələndə olur 6-A bərabərdir 2. Yəni, A da bərabərdir 1 bölü 3. So, heç nə, A 3-də 1-dirsə, baxın, 3-də 1-i, nəyə vuranda 3-də 1-i eləyər? Hələ özünə də, yəni 1-ə də alıb olsun. Özünə yox, 1-ə. A 3-də 1-dirsə, 3-də 1-i nəyə vuranda 3-də 1-i eləyər? Ancaq 1-ə. Və tapdıq ki, B 1-dir. So, yəni, elə də çətin sual deyil. Bir də bu kəsirlər ola bilər sizin üçün. Çətinlik törədə bilər, amma yəni yenə də öhdəsindən gəlmək olur. Növbəti sual 349-cu sualdır. Bu dəsnəklə də çətin sual deyil. Bax, vurmada bilirik ki, rahatlığına rəqəm ata bilərik. Bax, məsəl üçün, bura baxın, bu sütuna. Biri 42-dir, biri 35-dir. 42 nədir? 7 vur 6 vurma cədvəlində. 35 nədir? 7 vur 5. Bunların zaten hər ikisi 7-yə bölünə ədədlərdə. Deməli, B 7-dir. Yaxud, bu sətirin hər ikisi 40-dən 35 ancaq nəyə bölünür? Ortaq olaraq 5-ə. Deməli, deyir 5. Təqiqətən, baxın, 7 vur 5, 35. İndi 40-ı, 5-i nəyə vursam 40 eləyər 8-ə. 8 nəyə vursam 48 eləyər 6-ya. Həqiqətən 6 orada 7, 42 eləyir. Bəli, düzdür. Heç burada toplamalara ehtiyac olmadı. La bir revizdir, yoxlayaq. A 8-dir, B 7-dir, D 5-dir, C də 6-dır. Və həqiqətən 6 ilə 8-in cəmi 14, 7 ilə 6-ın cəmi 13 və s. Yerinə qoyub hesablayırıq. A vurulsun, yəni A neçədir məndə? 8 vurulsun, D üstə gəlcək. D məndə 5-dir. Üstə gəl, C ilə məndə 6-dır. Üstə gəl, C, yəni 6, üstə gəlsin, B, 7. Heç nə? 5 ilə 6-ın cəmi eləyir 11. 11-i 8-ə vuranda olur 88. Üstə gəl, 6 ilə 7-in cəmi 13. 88-in də üstünə 13 gələndə olur 101. Düzgün cavabımız olur, yəni 101. Keçək növbəti suala.
Deməli, heç nə. Yenə vurma cədvəlidir. Bizdən A-nın kubunu istəyir. Gəl yazaq. Bax, A-nı A-ya vuranda 4B eləyibsə, yazaram ki, A kvadratı bərabərdir 4B-yə. Burada da A-nı B-yə vuranda C bölü 2 eləyib. Yəni, A vurulsun B, bərabərdir C bölü 2. Bir də B-ni B-yə vuranda C eləyib. Yəni, B kvadratı bərabərdir C. Bilirəm ki, B kvadratı C-dirsə, deməli, necə eləyə bilərik? Bax, gətirib buradakı C var. Bax, buradakı C-nin yerinə B kvadratı yaza bilərəm, deyəmə? Gəl yazaq. Yəni, A vurulsun B, bərabərdir. C bölü 2 deyil, C-nin yerinə B kvadratı yazıram. B kvadratı bölünsün, 2 də var idi də burada. Və buradan ixtisarlarımızı aparsaq, buradan ixtisarlarımızı aparsaq, bax, hər iki tərəfdən bir dənə B-lər getsə, qalır A bərabərdir, B bölünsün 2. Məsələn, buradan da B-ni tapaq. B nəyə bərabərdir? B bərabərdir, onda 2A-ya. Düzdür mə? B özü 2A-ca, gətir birinci tənikdə də B-nin yerinə 2A qoysaq, yəni A kvadratı bərabərdir. 4B deyil, 4 vurulsun, B-nin də yerinə 2A qoyuruq. 4 vurulsun, 2A. A-lar getdi, kvadratla, kvadratda, A kvadratda, nə deməkdir, yəni A vura. Buradan bir dənə A getdi, buradan opşa A getdi. Yəni burada qalır nə? A bərabərdir 4 vur 2, yəni 8. A 8 isə, heç nə hamısını tapaq onda. A 8-dirsə, bax, bildik ki, B bərabər idi 2A-ya, bax, buradakı tənliyə görə. A 8-dirsə, B-yə nə qalır? 16. Bizdən A-nın kubunu istəyir. Yəni, 8-ün kubu bərabər cavablar da B-ləndir. 8-ün kubu ümumiyyətlə eləyir 512. 512-də, yəni 16-ya böləndə, yaxud şeylə göstərəndə, necə deyərlər, 16-yı misli kimi göstərəndə olacaq 2B kvadratı. Yəni, 16-ın kvadratı 256, 2-yə də vuranda olur 512. Yəni, B-lərin yerinə 16 qoyub, mənim sivə ehtimalını yoxlaya bilərsiniz. Cavabımız olur A variantı. Növbəti suala keçirik. 351-ci sual. A müsbət olarsa deyir, aha, tamam. Yenə yazaq, vurma cədvəldir. A vura 14B-dir. Yazaq. Yəni, A-nı A-ya vuranda olur A kvadratı bərabərdir 14B. B vur B, yəni B kvadratı bərabərdir 2C. B-ni C-yə vuranda 7 eləyirsə, yəni yazaq. B vur C də bərabərdir 7. Hə, indi bunu nə edərik? Burada əslində rəqəm falan atmaqda olmayacaq. Çünki B vur C, ola bilər tam ədədlər olmasa, normalda B vur C 7-dir. Sadəcə 7 vur 1 ola bilər. Ola bilər ki, bu suallarda bəzən dərinliyə düşüb kəsr ədədlər, yəni 3,5 vur 2 falan. Bax, bu tip suallarda ədədlər də qoya bilər yerinə. Ona görə nə edirəm? Bax, bu iki dənəsini tərəf-tərəfə vursam, nə olur? A kvadrat vurulsun B kvadrat, yazıram. A kvadrat vur B kvadrat bərabərdir. 14-ü 2-yə vuranda olur 28, vurulsun B vur C. Yəni, 28 vurulsun B vur C, düzdür mü? B vurulsun C. Bax, bunları tərəf-tərəfə vurdum və bunları da tərəf-tərəfə vurdum. 28 vur B vur C. Zaten B vur C məndə 7-dir də, hə? Yazaq. A kvadrat vur B kvadrat. Bərabərdir 28. 28-i belə yazaq, parçalayaram. 4 vur 7 kimi yazaram. B vur C də zaten 7 idi də, rahat olsun. Heç nə. İndi, bax, hər tərəfi kökə salsam, A kvadrat B kvadrat budursa, onda hər iki tərəfi kökə salaram ki, rahat görüm A vur B nə çıxacaq. Yəni, buradan çıxır ki, A vurulsun B nəyə bərabərdir? Bax, 4-dən kök olaraq 2 çıxır. 7 vur 7-dən də kök olaraq 7 çıxır. 2 vur 7, yəni 14. A vur B, cavabımız neçə elədi? Cavabımız elədi 14. İndi isə baxırıq 352-ci sualımıza. Bax, vurma cədvəli verib bir dənə, bir dənə də toplama cədvəli verib bizə. Bax, bir şey fikir vermək lazım. Baxın bura. A-na A-nın cəmi A kvadratı verirsə. Bax, belə yazaqlar. A-nı A-nı toplayanda nə verir bizə? 2A verir. 2A bərabərdir A kvadratı. Hər tərəfi A-ya bölsən, 2 bərabərdir A. Gördünüz, A 2-dir. Yəni, zaten bunu onsuda biz kitabımızda falan da var idi bu cür suallar. Bunu əzbər bilirik ki, əgər məsələn, A üstə gələ A kvadratıdırsa, deməli, A ancaq 2 ola bilər.
məsəl A üstə yalada, məsəl X-dir, A vurada X-dirsə, yəni o şərtdə daxilində. Yəni A2-dir, heç nə. A-ların yerinə 2 yazdım. Tamam. A2-dirsə, 2-nin kubu neçə eləyir? 8, üstə gəlir 11. Yəni bu mötərizənin cavabı burada yazıram 11-dir. Yəni A2-dirsə, 11-dirsə, yəni ki, A-nın üstünə C gələndə 11 eləyib. A2-dirsə, onda C-yə qalır neçə? 9. Hamısı tapdıq da. Buradan da yazaq ki, A vurulsun B. Bax, bunu da yazaq ətraflı. A vurulsun B. A da özü 2-dirsə, düzdürmə? Yəni 2 vurulsun B bərabərdir. A vur C, A2-dirsə, yəni 2 vurulsun. C neçədir? C-ni də tapdıq ki, 9-dur. 2 vur 9, çıxılsın 4. Bunu həll edirəm. 2B bərabərdir. 2 vur 9, 18. 4 də çıxanda olur 14. 2B 14 isə B neçədir onda? B bərabərdir 7. B 7 isə məndən B kvadratı istəyirlər. 7-nin də kvadratı olur neçə? 49. Düzgün cavabımız olur 49. İndi isə baxırıq 353-cü sualımıza. Bu sual bir daha çətin sualdır. Gəlin baş şərtlərimizi yazaq. Bax, toplama cədvəlidir bu arada. A üstə gəl B 8. Bax, yazırıq burada. A üstə gəl B bərabərdir 8. Ondan sonra B üstə gəl C bərabərdir 12. B üstə gəl C bərabərdir 12. C üstə gəl D bərabərdir 19. C üstə gəl D bərabərdir 19. Və bizdən bax bunu istəyir. X üstə gəl Z çıxılsın Y. Bunu da gəlin açaq. Bax X nədir məndə? B üstə gəl B. Yəni X məndə olur 2B. Üstə gəl Z. Yəni Z nədir məndə? Z məndə D üstə gəl D. Yəni 2D. Çıxılsın Y. Y-də nədir məndə? A üstə gəl A. Yəni 2A. Bizdən bunu istəyir. Və bir də bir şey deyim. Baxın cavablar B ilə, A ilə və C ilə. Yəni buradakı D-ni falan ən azından itirməliyəm. Ya A-nı B-yə gətirməliyəm, ya B-ni A-ya, yaxud hamısını C-yə və s. Bundan keçməzdən əvvəl bir şərt deyim sizə. Bax, normalda bu tənliklər sistemidir, düzdürmü? Prosta bu tənliklər sisteminə ziddir. Niyə görə? Bax, tənliklər sisteminin özünə xas bir dənə qaydası odur ki, tənliklər sistemində ən azı həll eləmək üçün tənliklər sistemini neçə dənə dəyişən varsa minimum o qədər tənlik olmalı. Bax, hal-hazırda məndə bu yazdıqlarımda, ümumiyyətlə bu cədvəlimdə nesdən dəyişən var? İndi x, y, z-i çıxıram da. Çünki bunlar A, B ilə falan tapılır onsuz da. Ümumiyyətlə nesdən dəyişən var məndə? 4 dənə. A, B, C və D dəyişənləri. Amma mənim baxın, burada 3 dənə tənliyim var. Bunun mümkün deyil tapmaq tənliklər sistemini. Ona görə mən dördüncü tənlik qurmalıyam. Bax, dördüncü tənliyi necə quraram? Əslində nə qədər çox tənlik olsa tənliklər sistemində bir o qədər yaxşı olar ki, biz onu həll edirik. Bax, məsəl üçün, bu üçüncü tənlikdən, bu ikinci tənlik çıxanda nə verər mənə? Bunları çıxsam tərəf tərəfə. Bax, C-lər gedir. Yəni qalır. D çıxılsın B. Bax, bunu yazırıq. D çıxılsın B nəyə bərabərdir? 19-dan 12 çıxıram olur 7. Gördünüz? Üçüncü tənlikdən ikinci tənliyi çıxanda C-lər getdi. Hə, bax artıq bunu həll eləmək olar. Əslində burada yəni yenə də deyirəm, nə qədər çox tənliyi alsam bir o qədər yaxşıdır. Amma məsələn, ikinci tənlikdən də birinci tənliyi çıxsam, məsələn də, nə olur? B-lər gedir. Nə qalır? C çıxılsın A yazaq. C çıxılsın A nəyə bərabərdir? 12-dən 8 çıxanda olur 4. Yəni nə qədər çox yazsaq o qədər yaxşıdır. Hə, bunlar bəs eləyər əslində kifayətdir bizə. Və bir dənə cavablara baxın. Cavablar A var, C var, bir də B-lər. Bax, ümumiyyətlə bunu dedim ki, bayaq, bax, bu ifadə var. Ha. Mən bu ifadəni nəyə götürməliyəm? Ya B-lərə, ya C-lərə, ya da A-ları götürməliyəm. Təbii ki, onu hələ ki dəqiq bilmirəm hansını götürürəm. Amma ki, məsləhət burada B-lərə götürməkdir. Bilirsiniz niyə? Bax, bir dənə B variantında A-nı əvəz edib, bir dənə də D variantında C-ni əvəz edib. Yəni ki, B və D variantlarında bir dənə əvəzləmə var. A-dan C-də yalnız bir dəfə. Amma qalan digər 3 dənə variant ki var ha məndə. A, Y və C variantı. Bu üçündə də B-lərlə əvəz edib də. Yəni birinci B-lərlə əvəz etmək daha məqsədə uyğundur. Alınmaya da bilər. Alınmasa ən azından keçib A-nı əvəz edərəm. Alınmasa C-ni. Amma 99% mən sizə qarant verirəm ki, B-yi əvəzləməyə gələcək. Çünki 3 dənə variantda B var. Yəni məqsədə uyğun olan B-ni əvəzləməlidir. B-ni əvəzləməkdir. Bax nə edirəm? Yəni burada 2B var ha. Bunu saxlayacağam elə olduğu kimi. Buradakı 2D-ni, yəni buradakı D-ni B-nə əvəz edəcəm. Buradakı A-nı da B-nə əvəz edəcəm. Bax,
Üstə gəl yazaq 2. Bax, bu D-ni B-yə götürmək lazımdır. D-ni necə B-yə götürə bilərəm? Bir dənə baxın bura. D-ni necə B eləyə bilərəm? Tənliyi almışam da D çıx B bərabərdir 7. Onda D nəyə bərabərdir? D bərabərdir 7 üstə gəl B. Düzdür? Yəni mən D-ni yerinə rahatlıqla 7 üstə gəl B yaza bilərəm də. Yazıram. 2 vurulsun. D-ni yerinə yazıram 7 üstə gəl B. 7 üstə gəl B. Çılsın 2A. İndi bax A-nı da B-nə əvəz etmək lazımdır. A-nı B-nə necə əvəz edirəm? Bax bu tənliyə baxın. A üstə gəl B 8 isə burada A-nı taparam. A nəyə bərabərdir burada? 8 çıxılsın B. Düzdür mü? Deməli A-nın yerinə 8 çıx B yazaram ki B-yə götürüm. Yəni 2 vurulsun. A-nın yerinə yazırıq 8 çıx B. 8 çıxılsın B. Heç nə. Bunu vurub açıram. Cavabım çox kimin alınacaq. 2B üstə gəl. 2 vur 7 14 üstə gəl. 2 vur B olur 2B çıxılsın. 2 vur 8 16 mənfi 2-ni də 8-ə vur, mənfi 2-ni də mənfi B-yə vuranda olur. Üstə gəl 2B. Şu, baxın, 3 dənə 2B var məndə. Toplayıram, eləyir bunlar. 6 dənə B. 14-dən də 16 çıxanda olur. Mənfi 2. 6B çıxılsın 2. Yəni, düzgün cavabım olur Y variant. Gördünüz, dediyimə gəldi. 3 dənə variantda B-nə əvəzləyibsə, deməli 90% B-dir də, yəni B-yə. Əgər alınmasaydı, bunları bir də buralardan istifadə edib A-ya gətirə bilərdim, yaxud C-yə gətirə bilərdim. Bu üsulla da eləmək olardı. Baxırıq 354-cü suala. Yenə toplama cədvəlidir. Gəlin şərtlərimizi yazaq. Bizə nə verib? Bax, A üstə gəl, C yazırıq. Deməli, A üstə gəl, C nəyə bərabərdir? 2B üstə gəl, bilə. 2B üstə gəl, 1. B-ni normal yazaq. Hə. A üstə gəl, C bərabərdir. 2B üstə gəl 1. Bunu yazdıq. Bax, B üstə gəl, B nə verir bizə? 2B verir də, hə? Bunu yuxarıdan yazdım, sonra bir şey eləyəcəm onun görə. Baxın, B üstə gəl, B bizə verir 2B bərabərdir. 2C üstə gəl 4, düzdür mü? Hər tərəfi 2-yə bölsəm, nə alınır? B bərabərdir. C üstə gəlsin 2. Görürsün, bunu sadələşdirdim də. Bir də burada nə qalıb? B üstə gəl, C də. Bərabərdir bizdə A. Tamam. İndi nə edirik biz? Heç nə, gəlib bir dənə, məsələn, əvəzləmə edirik. Bax, B özü C üstə gəl 2 deyil. Gətirib, gətirib. Baxın, buradakı B-nin yerinə C üstə gəl 2 yazaram da yazdım. C üstə gəl 2, üstə gəl C. Yəni, olur bizdə 2 dənə C. Üstə gəlsin 2. Bax, yenə deyirəm. B-nin yerinə C üstə gəl 2 yazdım. C üstə gəl 2, üstə gəl C. Yəni, bizə verir 2C üstə gəl 2, bərabər də A. İndi bunu da birinci tənlikdə əvəz edirəm. Birinci tənlikdə A-nın yerinə 2C üstə gəl 2 yazıram, B-nin də yerinə C üstə gəl 2 yazıram, həll olur gedir. Yəni, A-nın yerinə yazıram 2C üstə gəl 2, buradan yazıram. A-nın yerinə yazıram 2C üstə gəlsin 2, üstə gəlsin C-nin özü, düzdür mü? Bərabər 2B, yəni 2B nədir? B-nin yerinə C üstə gəl 2 yazsam, 2B də olur, C üstə gəl 2-ni 2-yə vuram. Yəni, 2C üstə gəlsin 4. Bir də plus 1. Heç nə, buradan qardaş C-ni tapıram. 2C ilə C, bax belə deyildi, 2C-lər getdi hər iki tərəfdən, düzdür mü? Nə qalır burada? 2 üstə gəl C, yəni buradan C-ni tapıram. C bərabərdir. 4 üstə gəl 1, 5 eləyir. Bu 2-ni də digər tərəfi keçirəm, 5-dən 2 çıxıram olur 3. Heç nə, C 3-dür. Bax, C 3-dürsə, C 3-dürsə, gətirib baxın, C-ni yerinə 3 yazsam, C-ni yerinə 3 yazsam. Görünməyəcək yəqin ki. Hə, bax, C-ni yerinə burada 3 yazsam, C 3 olarsa, B neçə olur? Bax, C 3-dürsə, axı tapmışdım, B bərabərdir C üstə gəl ki. C 3-dürsə, 3 üstə gəl ki, 5. B olur 5. Heç nə? C 3-dür, B də bildi ki, 5-dir. 5-də gəl 3-də, nə verir bizə buraya görə də? B 5-dir, C 3-dür. 5-lə 3-ün dedəm 8. Çünki C 3-dürsə, B üstə gəl C, A verək. A da olur 8. Nəsə, hamısını tapdıq. A, yəni 8, vur B, 5, vur C, yəni 3. Bunlar da vuranda olur 120. İndi isə baxırıq 355-ci sualımıza. Bu da toplama cədvəldir. Gəlin şərtlərimizi yazaq. X üstə gəl Y, bizə nə verir?
Deməli, x üstə gəl, y bizə verib 2 kökdür 3. Bax, yazaq. X üstə gəl, y bərabərdir 2 kökdür 3. Sonra, y üstə gəl, z 3 kökdür 3 verib. Yazaq. Y üstə gəl, z bərabərdir 3 kökdür 3. Bir də x üstə gəl, z də bizə 7 kökdür 3 verib. X üstə gəl, z bizə verib 7 kökdür 3. Bax, bunu biləndən sonra nə edirik? Gətirib mən, gətirib. Biləm ki, toplanmasa tərəf-tərəfə toplayıb. Yəni, toplayanda 2 dənə x, 2 dənə y, 2 dənə z olur da bizdə, düzmü? 2x, 2 y, 2 z olur. Bunları toplayanda və 2-ni də çıxardanda mötərizə xaricin olur. 2 vurulsun. X üstə gəl, y üstə gəl, z. Nəyə bərabərdir? Bunları da toplayanda... Təbii ki, 2, 3, 7 toplayanda olur 12 və bir də kökdür 3. Və hər tərəfi 2-yə böləndə olur. X üstə gəl, Y üstə gəl, Z nəyə bərabərdir? 12 kökdür 3-ü 2-yə böləndə olur 6 kökdür 3. Heç nə. Gətirib, bax, bu X üstə gəl, Y üstə gəl, Z var. Bunun yerinə 6 kökdür 3 yazıram. Və yazdım. 6 kökdür 3. Və 6 kökdür 3-ün kvadratını istəyir də məndən. Yəni, 6 kökdür 3-ün kvadratını necə taparam? 6-ın kvadratı 36. Kökdür 3-ün də kvadratı 3. 36-ın da vurmadı da arada. 36 vur üstə olur 108. Cavabımız olur B variantı. Rahat sual idi yəni. Növbəti sualımıza baxaq. Bizə deyir ki, ABC müsbət ədədlərdir. Aha, tamam, əla. Heç nə, çox rahat sualdır. Bax, vurma cədvəlindən gedərəm. Bax, C vur C, 36-sa C onda neçədir? C avtomatik 6-dır. C 6-sa C-nin kvadratı, yəni bura eləyir 36. Nəyə vuranda 36 eləyər? 9 ilə 4-dür də yəqin ki, hə? Biri 9, biri 4-dür. Həqiqətən, baxın, 9 ilə 4-ün də cəmi bizə 13 verir. 9 vur 4-də 36 verir. Və bir də aşağıda şərt verir ki, mən A ilə B, biri 9, biri 4-dür. Hələ ki, bilmirəm hansı-hansıdır. Amma şərt verir ki, A B-dən böyükdürsə, mən avtomatik A 9 olur, B 4 olur. Daha heç nə. A 9, B də 4. Hamısını tapdıq. A, yəni 9, çıxılsın B, yəni 4. Üstə gəl C 6. 9-dan 4 çıxanda olur 5. Üstünə də 6 gələndə düzgün cavabımız eləyir bizim 11. Növbəti sualda ona oxşar sualdır. ABC yenə müsbət ədədlərdir və s. və s. Nə edək? Bax, vurma cədvəldir. A vur AB, yəni biraz böyüdək bunu. Bizə verib ki, A vur A bərabərdir bizə B verib. Aha, yəni A kvadratı bizdə bərabərdir B-yə. A vur C 16-dır. A vur C bərabərdir 16 və bir də C kvadratı 16 B-dir. Yazaq. C kvadratı bərabərdir 16 B. Hə, tamam. Mən bir dənə belə bir təklif eləmək istəyirəm. Bax, nə edəyəm? Bax, bu birinci və üçüncü tənliyi bir-birinə vuraram. Nə olur? Vuranda bir-birinə olur A kvadrat, vurulsun C kvadrat, bərabərdir. 16, deməli, bərabərdir. 16, 16 B vur B, yəni 16 vur B kvadrat. Hər iki tərəfi kök altına salandı, nə alınır? A vur C, bərabərdir, 16-ın kökü salandı 4, B kvadratı kökü salandı olur B. Bax, buradan aldım ki, A vur C 4 B-dir. Bir dənə bu hissəyə baxın. A vur C 16 idi də həmçinin. 16 idi və A vur C də 4 B-yə çədi. Mənə bunu bərabər eləyəndə 16 idi. Çünki A vur C 16 idi axı məndə həmçinin. Bax, bu tənliyə görə. Heç nə, A vur C 16 idi. Mən buradan alıram ki, 4 B bərabərdir 16. Onda B neçədir 4? Heç nə, B 4-dürsə A-lar olur 2. A 2-dürsə C də olur 8. Bax, hər şey ödüyürüm artıq. Yerinə qoyub hesablayıram. C də olur 8. Həqiqətən 8-i 8-ə vuranda 64 eləyir. B də 4-də, 16 vur 4-də 64. Hər şey tapılır. A 2-dir, B 4-dür, C 8-dir. Bunların da cəmi bizə verir neçə? 14. Düzgün cavabımız olur 14. Rahat sualı idi aslında, görməli sualı idi. Tamam, növbəti suala baxaq. Həm vurma, həm toplama cədvəli verir. Bax, birinci toplamanı yazaq. A üstə gəl, B 8-dir. Qıraqdan yazacağım. A üstə gəl, B. Bərabərdir bizə 8-ə. İndi A vur C. Deməli, A vur C nəyə bərabərdir?
A vur C bərabərdir. Daha doğrusu A vur C yox, üzr istəyirəm, A kvadrat. A vura. Yəni A kvadratı bərabərdir C üstə gəl 2-yə. Aha, C üstə gəl 2-yə. C üstə gəl 2. Bir də A vur B-də 22 çıx C-yə bərabərdir. Bunu da yazaq. A vur B bərabərdir 22 çıx C. Bundan sonrası artıq nədir? Bildiyimiz tənliklər sistemidir. Baxıb görə nə eləyə bilərik. Bundan sonra əgər bacara bilirsinizsə rəqəm atın. Məsəl üçün A üstə gəl B 8 isə 3 5 olar, 2 4 2 6 olar. Məsəl A-nı yenə 3 atsaq, B-ni yenə 5 atsaq, həqiqətən 3-ün kvadratı 9, onda C olur 7. C 7 olursa, 7 üstə gəl 2 9, bu düz olur. Lap tutalım rəqəm ata bilmədik. Gəl biz həlli yolu ilə gedirik. Tutalım rəqəm atmaq olmadı. Çətinlik oldu rəqəmdə. Bax, neyləyərəm? Buradan ikinci tənlikdən C-ni taparam. C nəyə bərabərdir? Qırağdan yazıram. Bax, C bərabərdir A kvadratı. C bərabərdir deməli A kvadratı çıx 2. Gətirib burada C-ni yerinə A kvadrat çıx 2 qoyacağam. Bir də B nəyə bərabərdir? A çıx 8. Buradan da yazıram ki, B bərabərdir. Daha doğrusu bu tənlikdən alıram ki, B bərabərdir 8 çıxılsın A. B-nin yerinə 8 çıxar qoyub hamısını A-ya götürəcəm. Yəni yazaq A vurulsun. B-ni yenə yazıram 8 çıxa. 8 çıx A. Yuxarıda almışdıq axı o ifadəni. Gəl bunu aşağıdan yazaq. Buradan yer balacaq. Deməli yazıram A vurulsun. B-ni yerinə yazıram 8 çıxa. Bərabər 22 çıxılsın C. C-ni də yerinə nə yazırıq? A kvadrat çıx 2. Çıx A kvadrat çıx 2 çıxanda olur. A kvadrat üstə gəlir ki. Axı işarədən qabaq, mötərizdən qabaq mənfi var ki, işarələr dəyişir. Heç nə. Burada nə edərik? Vurub atsaq. A-nı 8-ə vuranda olur. 8 A çıxılsın A kvadratı. Bu biraz uzun gedəcək. Bərabərdir. 22 çıxılsın A kvadratı. Üstə gəlsin 2. A kvadratlar getdi. Düzdürmə. Nə qalır bu yanda? Burada qalır. 8 A bərabərdir. 22-dən 20, 22 üstə 20, 22 üstə 2 gələndə olur 24. A bərabərdir 3. Heç nə. Rahat yetdi əslində. A 3-dürsə və gətirib yeni qoyub yazıram. Heç nə A 3-dürsə avtomatik B olacaq 5. 3-də gəl 5 8 verir də. A 3-dürsə indi 3-ün kvadratı 9, C-də olacaq 7. Hər şey düzəlir. B kvadrat, yəni 5-in kvadratı 25, çıx A kvadrat 3, yəni 3-ün kvadratı 9. 25-dən 9 çıxanda düzgün cavabımız olur 16. Yəni görürsüz, hamısı tənliklər sisteminə gedib çıxır. Növbəti sualımıza baxaq. Bax, bu da əslində elə də çətin sual deyil. Bu toplamadan hər şeyi tapmaq olar. Bax, sürətlə yazaq. A üstə gəl B 5-ə bərabərdir. Bax, burada yazıram. A üstə gəl B bərabərdir 5. A üstə gəl C 3-dür. A üstə gəl C bərabərdir 3. B üstə gəl C də 4-dür. B üstə gəl C də bərabərdir 4-dür. Bilirik ki, tərəf-tərəfi toplayıb 2A, 2B, 2C eləyəcək. 2-ni çıxaracaq mötərizə xaricinə. Yəni A üstə gəl B üstə gəl C bərabərdir 5 3 4-ün cəmi eləyir 12. Hər tərəfi 2-yə böləndə deməli A üstə gəl B üstə gəl C bərabərdir bizdə nəyə? 6-ya. Heç nə A üstə gəl B əgər 5-dirsə, hə? A üstə gəl B 5-dirsə, bunun yerinə 5 qoyanda C neçə eləyir? 1. Heç nə. Tamamı tapdıq. C 1-dirsə, A olacaq 2, B də olacaq 3. Həqiqətən yoxlayaq. 3 ilə 1-in cəmi 4. Çox bitdi. X üstə gəl Y üstə gəl Z istəyir məndən. Baxmaz X üstə gəl Y neçədir? A vur B. Yəni burada da yazaq. A 2-dir. B 3-dür. C 1-dir. 2, 3, 1. X üstə gəl Y. Bizdə nəyə bərabərdir bu? 2 vur 3. Yəni 6. 6-nın üstünə gəlirəm. Zaten 6 onda 5 olacaq. Çünki 6 üstünə neçə gəlsəm, yəni 6-dan böyükdür. Z-ni necə taparam? Qalıb bir dənə Z-i tapmaq. Bunu da əslində ayrıca yazmalıyıq. Gəlib bunu da ayrıca yazaq. Bax. X üstə gəl Y nəyə bərabərdir məndə? Məndə bərabərdir 2 vur 3, 6-ya. Y üstə gəl Z məndə nəyə bərabərdir? 3 vur 1. Düzdürmü? 3-ə. X üstə gəl Z məndə nəyə bərabərdir? Biraz vaxt öldürən sualdır. 2 vur 1, 2-yə.
Və yenə tərəf tərəfi toplayacağam. 2 dənə x, 2 dənə x, 2 dənə y, 2 dənə z. İkini də çıxardacağam mərtəbəci xaricinə. X üstə gəl, y üstə gəl, z. Bərabərdir bunların cəminə, yəni 11-ə. Onda x üstə gəl, y üstə gəl, z-nin cəmi 5 onda 5-dir də, düzdür mə? Hə. Tamam. Hə, yox, 6 onda 5 alınmır əslində, deyəcəm səbəbini. Çünki bax, buraya zəng gəldi. X, y, z-nin cəmini 5 onda 5 tapdıq. Bilirəm ki, zaten x üstə gəl, y 6-dır da, hə? Əgər x üstə gəl, y 6-dırsa, onda z-də bir siz nə qalır? Z olur mənfi 0 onda 5. Ayda, çox çaşdırıcı sualdır ya. Bax, yəni Z-i tapmadan, yəni Y variantı yaza bilərdik. 2 yayı da yazmışdıq. Z mənfi 0 onda 5-dir. Yəni cavabımız olur 5 onda 5. 6 üstə 0 onda 5, mənfi 0 onda 5 gələndə 5 onda 5 eləyir. Həqiqətən inanmırsınız, yoxlayaq. Z mənfi 0 onda 5 olsa, Y olacaq 3 onda 5. Yəni bax, Z-də tapdıq mənfi 0 onda 5. Y olacaq 3 onda 5. Y 3 onda 5 isə x də olur neçə? 2 onda 5. Göy hər şey ödüyür. 3 onda 5, hə, belə olur. Hə, Z mənfi 0 onda 5 olur. Nəysə də cavabımız olur A variantı. Biz vaxt aparan və bir çaşdırıcı sual idi. Növbəti sualımıza baxırıq. 360-cı sual. Toplama cədvəldir, tamam. Bizdə bir dənə ipucu verib ki, P ilə R-in cəmi 7-dir. P ilə R-in cəmi 7-dir, aha. Bizdən K ilə M-in cəmini istəyir. K ilə M-in cəmini istəyir. Əla. Bax, bu sual üçün belə bir maraqlı təklifim var. Bax, gəl bir dənə nə var yazaq, ondan sonra görünəcək. Bax, toplama cədvəldir, bax. K üstə gəldi P5-dir, L üstə gəldi P8-dir. Bunların bir dənə hamısını yazaq sürətlə. Deməli, K üstə gəldi 5 bərabərdir, daha doğrusu, K üstə gəldi P bərabərdir 5. K üstə gəldi R bərabərdir 8. İndi, L üstə gəldi P bərabərdir 8. L üstə gəldi R bərabərdir 11. M üstə gəl P bərabərdir 3. M üstə gəl R bərabərdir 6. N üstə gəl P bərabərdir 6. Və N üstə gəl R bərabərdir 9. Baxın, bunları bir dənə tərəf-tərəfi toplayaq, görək bizə nə verəcək. Biz balacaladaq bunu. Hə, bunları tərəf-tərəfi toplayanda bizə nə verəcək? Bir dənə baxaq, görək, bax. Nağd olaraq, bax, nəsdən, bax, P üstə gələyir 7-dir də məndə, hə, bax. P ilə nəyir, bax, bir dənə, yadda saxlayın, bax, bir dənə P ilə nəyir 7, bax, bir dənə, 2 dənə, düzdür mə? 3 dənə, 4 dənə P üstə gələyir var da burada, düzdür mə? Bax, bir dənə deyirəm. Burada nəsdən P üstə gələyir var, bax, 1 cütlükdə, 2-ci cütlük, 3-cü cütlük və 4-cü cütlük. Yəni, 7 vurdur 28, düzdür mə? Burada hal-hazır 28 var. Və bir də, bax, başqa nə var bizdə burada? Başqa, baxın, 2 dənə K var, 2 dənə L var, 2 dənə M var, 2 dənə N var. Yəni, bunu belə yaza bilərəm ki, bunu. Ardından, bax, buradan yazacağım. Bax, 2 dənə K, yəni 2-ni çıxardıram mötərzə xadına. 2 dənə K üstə gəl. 2 dənə L, 2 dənə M və 2 dənə N. Düzdür. Üstə gəl, 4 dənə də PR var idi, bizdə PNR-in cəmi. PNR-in cəmi 7-dir, 4 dənə də olduğuna görə 7 vurdur 28. Bərabərdir, bax, bu sağ tərəfdəki rəqəmlərin cəmi. Bunların cəmi neçə verir bizə? 16, o da 5, 21, 32, 35, o da 12, 47, 56. Səhv eləmirəmsə. Baxaq bir dənə. Bəli, 56 verir. Heç nə. Buradan... Bax, onsuz da K üstə gəl, L üstə gəl, M üstə gəl, bunu istəyir də məndən. Buna bir X desəm özümdə. Yəni, bax, bura olur məndə X ki, təkrarçılıq olmasında. Yəni, bu nə alınır? 2 X üstə gəl 28, bərabərdə 56. X deyəm ki, ya da K ilə M-ni tezdən yazmayaq. 2 X bərabərdə 56-dan 28 çıxanda olur 28, X də bərabərdə 14. Bu zaten X idi də, cavabım olur, yəni mənim 14. Çox qəşən sualdır əslində, mən çox bəyəndim bu sualı. Əsl imtihanlıq sualdır. Çətin deyil, yəni güclü tələbələrin yaza biləcəyi sualdır.
momentində. Zəif tələbəni yaza bilməyəcək sualdır bu. Və həqiqətən qəşəng sual idi. Cavab olur belə. Yəni 14. Bir dənə sadəcə diqqətlə baxsaz, söhbəti tuta bilərsiniz. İndi isə baxırıq 361-ci suala. Bax, gəlin nə verib bizə yazaq. Toplama cədvəldir. Qalxan sual deyil bu həqiqətən. Bax, gəl yazaq, özünüz görəcəksiniz. A üstə gəl B, yəni yazırıq. A üstə gəl B nəyə bərabərdir? C çıx 2-yə. Davam edirəm. B üstə gəl C nəyə bərabərdir? B üstə gəl C bərabərdir bizdə 7A üstə gəl 2. Bir də A üstə gəl C 2B çıx 2-dir. A üstə gəl C bərabərdir 2B çıx 2. Bax, bu asan sual deyil. Çünki biraz konkret, çox güclü riyaziyyat tələb edir. Bax, nə edəcəm? Birinci tənlikdən ikinci tənliyi çıxacam mən. Bunlar çıxsam tərəf-tərəfə, bax, B-lər gedəcək, düzdür mü? Nə qalacaq? Qalacaq. Deməli, A çıxılsın C bərabərdir. C çıx 2-dən, C çıx 2-dən, 7 A üstə gəlir ki, çıxıram. Yəni, çıx 7 A, çıx 2. İndi. Bax, mənfi 7 A-nı bu yana atanda olur. Müsbət 7 A. A üstə gəlir 7 A olur, 8 A bərabərdir. Bu mənfi C-ni bu yana atanda olur. C, bu da plus C olur. Olur 2 C. Çıxılsın 4. Hər tərəfi 2-yə böləndə olur. 4A bərabərdir. C çıxılsın 2. Onda deməli C nəyə bərabərdir? 4A üstə gəl 2. Bax, buradan aldım ki, bu birinci tənlikdən ikinci tənliyi çıxanda aldım ki, C bərabərdir 4A üstə gəl 2. Yəni, hamısını A-ya götürmək istəyirəm. Məqsədim odur. Bunları bir dənə silim, bizdə yer kasatdır deyənə. Aldım ki, C bərabər 4 ağızda gəlir. Çünki bunlar lazım deyil, deməli, bunların nəticəsindən bağlıdır. Bunu yazacağım. Bax, bir dənə bunları silim. C bərabər 4 ağızda gəlir 2 aldıqda, düz deməli. C bərabər 4 A üstə gəlir 2. Bax, çıxanda, bundan bunu çıxanda aldım bunu. Bir dəfə də toplayaram indi. Toplayanda isə nə alınır? Bax, gəl yazaq. A üstə gəl. B üstə gəl, B olur 2 B. Plus C bərabərdir. C çıx 2, deməli C çıxılsın 2, üstə gəl 7A üstə gəl 2, yəni üstə gəl 7A, üstə gəl 2. Üstə gəl 2 ilə çıx 2 getdi, indi C-lər də getdi bu arada. Burada qaldı 2B, düzdür mü? Bu müsbət anı keçirdirəm digər tərəfə, nə olur? 7A-dan atıqanda olur 6A. 2B 6A-dsa, deməli tapıram ki, B də bərabər nəyə? 3A-ya. Bax, bu iki dən tənliyi toplayan, çıxanda bu nəticəni almışdım. Toplayanda da aldım ki, B bərabər 3A. İndi onun gibi ortaları silirəm. Aldım ki, B bərabər 3A. Bunu təzdən yazaq. B bərabər oldu 3A-ya. Heç nə qardaş, C-ni də A-nı əvəz eləmişəm, B-ni də A-nı əvəz eləmişəm. Götürüb bir dən tənlikdə yerini qoyuram. Məsəl üçün, gəl üçüncü tənlikdə yerini qoyaq. Niyə 3-də qoyuram? Çünki 1-dən 2-dən istifadə edib tapmışam axı. Əslində, ola bilər fərqi olmasın, amma bəzən belə suallarda 5 bərabərdir, 5, 0 bərabər 0 alınır, onu da mümkün olmur tapmaq. Gəl, üçüncü tənlikdə yerinə qoyaq. Yəni, A üstə gələcək. Yəni, A-nı yerinə elə A yazıram. Deməli, A-nı yerinə A yazıram, üstə gəl. C-nin yerinə isə 4A üstə gəl 2 yaza bilərəm də, hə? 4A üstə gəl 2 bərabərdir. 2B, B-nin yerinə 3A yazıram. B 3A atsa, 2B neçə A olur? 6A. Çıxılsın bir də 2 var. Həsən, buradakı A-nı tapıram. Bunları toplayan da olur. 5A üstə gəl 2 bərabərdir. 6A çıxılsın 2. 5A-nı bu yana keçirdim. Burada qalır. 6A-dan 5A çıxanda qalır A bərabərdir. Mənfi 2-ni də atıram bu yüz olur. 2 üstə gəl 2, 4. Həsən, A-nı tapdım 4. Bunları silirəm indi. A oldu 4. Hamısı tapılır artıq. Baxın, A 4-dürsə... Onda B neçə olur? 12 olur da. B 3A-ya bərabər idi. A 4-dürsə, 4 burada 16 üstə gəl 2 olur 18. C də olur 18. Yeni qoyub hesablayıram. Yəni 18 üstə gəl A çıx B. A 4-dür. Yəni bu belə mötərizəsi də yaza bilərim də. 18 üstə gəl A. Yəni 4 çıxılsın B 12. 18-dən 4-ün cəmi olur 22. 22-dən 12 çıxanda neçə eləyir? 20. Daha doğrusu 10.
Eləyir bizdə cavabımız. Yenə deyirəm, asan sual deyil, həqiqətən çətin sualdır. İndi keçək növbəti sualımıza. Bu da real toplama cədvəldir. A üstə gəl B 12-dir. A üstə gəl B bərabərdir 12. A üstə gəl C 9-dur. C üstə gəl C, yəni 2C bərabərdir B üstə gəl 1-də. Bizdən ABC-nin cəmini istəyir. Və necə eləmək olar? Bax, gəl bir dənə birinci tənlikdən, məsələn, birinci tənlikdən ikinci tənliyi çıxaq, A-lar geçir. Nə qalır orada? B çıx C, bərabərdir 12-dən 9 çıxanda olur 3. Yəni, B nəyə bərabərdir onda? B bərabər 3 üstə gəl C-yə. Gətirib yerinə, bax, gətirib bu tənlikdə B-nin yerinə 3 üstə gəl C qoyacam. C-ni tapacaq. Bax, 2C yazıram. 2C bərabərdir. B üstə gəl 1 deyil. B-nin də yerinə 3 üstə gəl C qoyuram. 3 üstə gəl C. 3 üstə gəl 1 dənə 1. Olur. 2C bərabərdir. 4 üstə gəl C. Buradan da yəni C bərabərdir 4. Tamam. C oldu 4. Yəni, C-ni 4 tapdıq. Burada C-ni yerinə 4 qoyanda A olacaq 5. Burada A-nı yerinə 5 qoyanda B də olacaq 7. Şu hamısı tapıldı. A, B, C-nin cəmi neçədir? Yəni 5, 7, 4. Cəmi edir neçə? 16. Yəni düzgün cavabımız olur 16. 363-cü suala baxırıq. B müsbət deyir şərtdə. A, B, C-ni tapın. Vurma cədvəldir. Gəl bə A vur B 108-dir. Yazıram. A vur B 108, A vur C 135, B vur C 180. Tamam. Zaten bak 135 var ha. 5'e böl nədədir? Hə? Ya A ya da C ola bilər ki 5 olsun. Ya A ya da C 5 olsun. Təbii ki A 5 olmaz çünki 108 5'e bölünür. Deməli ola bilər C 5 olsun. Yoxlayaq ata qiymətində canımız qıtarsın. Bak. C-yi 5 atsam, məsəl üçün, burada B neçə olacaq onda? A olacaq 21. 21-i 5-ə vuranda 130. Daha doğrusu, 21 yox, üzr istəyirəm. 27. A olacaq 27. C-5 isə B də olur 36. 185-ə vuranda 36. O, alınmadı axı. Bir dəqiqə. 27-ni 5-ə vuranda, aha. C-5-dirsə 36, 36-nın yox, çox böyük elədi. Yox, yox. Yox, qiymət atmaq elə rahat. Başqa qiymət görə nə ata bilərik? Yox, qiymət atmaqla gedməyəcək. Çətin olacaq. Tamam. Heç nə, gəl istəmirəm. Mən o tənliklər sistemindən istəmirəm eləyim. Çünki çox uzun gedər ona. Ona görə qorxuram. Gəlin bu üsulla eləyək. Baxın, birinci tənliyi ikinci tənliyə böləndə, yaxud belə eləyək. Bax, üçüncünü ikinciyə böləndə C-lər gedir, qalır nə? B bölünsün A, bərabər 180 bölü 135. 180 ilə 135-i də 5-ə ixtisar aparsaq, qalır 36-da. 5-ə yox, daha doğrusu 45-ə də, 45-ə bölünür, 180 ilə 135 45-ə bölünür. Yəni, olur 180-i 45-ə böləndə 4, 135-i 45-ə böləndə 3. Yəni, buradan A nəyə bərabərdir, məsələn? A bərabərdir, buradan alır ki, A bərabərdir, 3B böl 4. 3B bölünsün 4. Gətirib, burada A-nı yenə 3B böl 4 yazsam, birinci tənlikdə. A-nı yenə yazıram, 3B bölünsün 4, vurulsun B, bərabərdir 108. Yəni, 3B kvadratı. Bərabərdir 108 vur 4. 108-i 4-də vuranda olur. Belə yazaq elə. 108 vur 4. Onda B kvadrat nəyə bərabərdir? 108 vur 4-ü 3-ə bölürəm. 108-dən 3 çıxsa gelir qalır 36 dəfə. 36-nı 4-də vuranda olur 144. B kvadratı 144-sə B deməli 12-dir. Söz ədədləri tapdıq. B 12-dirsə A olacaq 9. 12-ni 9-a vurmaq lazımdır 108-ə. B 12-dirsə C də olacaq 15. Hər şey düzəlir. Bitti.
Yəni asan sual deyil. Sadəcə biz əlləşmək lazım idi. Yəni rəqəmlər balaca olsa çox rahat olur. Rəqəm tullama olur, amma belə olmur. A 9, B 12, C də 15. Bunların cəmi bizə verir 36. İndi baxırıq 364-cü sualımıza. Vurma cədvəlidir. Yəni gəlin yazaq. A vura C. Yəni A kvadratı bərabərdir bizdə C-yə. A vur B 3C. Yəni A vurulsun B bərabərdir bizdə 3C-yə. Bir də bilib ki, A üstə gəl B 16-dır. A üstə gəl B bərabərdir 16. Çox qəşəng. Görək necə eləyə bilərik. Bax, məsələn, C A kvadratına bərabərdir, hə? Gətirib bu ikinci tərəfdə C-nin yerinə A kvadratı yazaram. Yəni yazıram A vurulsun B bərabər 3C deyil, 3 vurulsun C-nin yerinə A kvadratı yazırıq. A ilə bu A-nın kvadratı getdi. Burada qalır nə? B bərabər 3A. Düzdürmü? B 3A-dırsa, gətirib buradakı B-nin yerinə 3A yaza bilərəm də, yəni. A üstə gəl B deyil, B-nin yerinə 3A yazıram. A üstə gəl 3A bərabərdir 16-ya. Bax, bu tənlikdən əvəz elədim. Heç nə. 4A 16-dırsa, A bərabər olur 4-ə. Heç nə. A 4-dürsə, C olur neçə? 16. A üstə gələcəyini istəyir. C 16-dır, A 4-dür. Bunların da cəmi bizə verir neçə? 20. Cavabımız olur 20. İndi isə baxırıq 365-ci suala. Prosto bir dənə bu yazıları silək buradan. Hə. Bax, deyir ki, A ilə B fərqlidir. Yəni, bərabər deyil. Yəni, fərqli olduğunu bilərək və s. Yenə vurmadığı. Bax, yazıram. A vura C-dir. Yəni, A kvadratı bərabərdir C-yə. B vur B. Yəni, B kvadratı da 4C-dir. Tamam. Bir də şərt verib ki, B üstə gələ A da C-dir. Hə, əla. İndi görək, nə eləyə bilərik biz? Bunun şərhəsindən bir dənə bayaq eləmişdik. Bax, bu iki dənəsini bir-birinə vursam nə olur? A kvadrat vur B kvadrat bərabərdir. C-ni 4C-yə vuranda olur 4C kvadrat. Hər tərəfi kökə salsam olur. A vurulsun B bərabərdir. 4C kvadratın kökə salanda 4-dən 2 çıxır. C kvadratından C çıxır. Yəni A vur B 2C-yə bərabərdir. Bax, bu şərt aldıq. A vur B 2C-dir. Bir də bu var bizdə əsas. Bax, bildik ki, 2C A vur B. Bax, gətirib buradan, bax, bu ikinci sənlikdə. Bax, bu ikinci sənlik bir dənə belə yazar açmasını. Yazarıq ki, B kvadrat bərabər 4C deyil. 4C-ni belə yaza bilərəm də, 2 vurulsun 2C. Düzdür mü? Bu 2C-nin yerinə A vur B yazacağım. Yəni, B kvadrat bərabər 2 vurulsun. 2C-nin yerinə A vur B yazıram. İndi hər tərəfdən B-lər getdi bir dənə. Kvadratla bu getdi. Nə qaldı burada? B bərabər oldu 2 vurulsun A-ya. B 2 A-dır. Tamam. Gəl indi bax 3-cü tənlikdə əvəz edək. B-nin yerinə bax bu tənlikdə B üstə gəl A bərabər C-dir, hə? B-nin yerinə qoyuram 2 A üstə gəl A. A-nın yerinə də A qoyuram. Bərabərdir C. C də nədir məndə A kvadrat. 2 A-nı toplayanda bizə verir 3 A. Yazaq buradan. 3 A bərabərdir A kvadrat. A-lar getdi. Kvadratla A getdi. A bərabərdir 3. 5 nə? A 3-dürsə C olur 9. C 9-dursa 4 vur 9 eləyir 36. Onda B də olur 6. Mənim B çıxar. Yəni B 6-dır. A neçədir 3? 6-dan 3 çıxanda olur cavabımız 3. Yəni bu cür suallar konkret riyaziyyata dayanır. Ona görə yəni çox adam bunları eləyə bilmir. Amma yəni biraz riyazi bildiyiniz varsa yəni vəziyyətdən çıxmaq olur. Növbəti sualımıza baxaq. Yenə B müsbətdir deyir, sözü heç nə. B müsbətdə olsun. Gəl yenə şərtlərimizi yazaq. Buradan yazarıq, hə. Bax, 2B bərabərdir C. Yəni yazaram ki, C bərabərdir 2B-yə. B üstə gəl B C-dir. Yəni 2B bərabərdir C. 2C də bərabərdir A üstə gəl B. 2C də bərabərdir A üstə gəl B.
Bir də B vur B altısa, yəni B kvadrat bizdə bərabər olur nəyə? A-ya. Hə, indi nə edə bilərik? Heç nə, bax gəl ikinci tənlikdə əvəz edək. Hamısını B-nə əvəz edək. Bax, ikinci tənlikdə. Baxın, bu ikinci tənlik budur. Bax, gətirib C özü 2B-yə bərabərdir, hə? Digər qələmlə göstərim. Bax, C 2B-dirsə, 2C nədir? Onda 2 vurulsun. C-ni yerinə 2B yazıram. Peki, bu C-ni yerinə gətirib yazıram 2B. Bərabərdir. A, yəni A-nın da yerinə B kvadrat yaza bilərəm. Düzdür mü? A-nın yerinə yazıram B kvadrat. Üstə gəl B. Bu B-dir, yəni. 2B-ni 2-yə vuranda olur 4B. Bərabərdir. B kvadrat. Üstə gəl B. Hər tərəfi B-yə bölsəm, nə alıram? 4 bərabərdir. B üstə gəl 1. Yəni, onda deməli, B bərabərdir 3-ə. Heç nə. B 3-dürsə, C olacaq 6. C 6-dır. 12 eləməlidir cəmi. B də 3-dürsə, A da olacaq 9. Həqiqətən, 3-ü də 3-ə vuranda, bəli, hər şey ödüyüdür, bələmdir. Heç nə, C vura. Yəni, 6 vurulsun, A neçədir? Bir deyik, A-nı nesi tapmışıq biz? Hə, A 9-dur da. 6 vur 9 edir 54. Baxın, A-nı 9 tapmışıq. Bəli. Növbəti sual. Hə, bax. Bu nə demək? Bu, kök altında toplamaqdır. Yəni, A-nın B-nin kök altı cəmi bu verir. Yəni, kökün altında A üstə gəl B bərabər 2 kökdür 3. Yəni, kök altında toplamaqdır. Adi toplama deyil. Sonra, B ilə C, yəni kök altında B üstə gəl C nəyə bərabərdir? 4-ə. Kök altında A ilə C. Kök altında A ilə C nəyə bərabərdir? Kök altında 14-ə. Bax, hər tərəfi kvadrata yüksəltsəm, nə alınır məndə? Baxın. Birinci tənlik, bax, bunun kvadrata yüksəldiyini kök itir də, elə bir ki, olur nə? A, üstə gəl B. Bərabər nəyə? Bunu kvadrata yüksəldəndə, 2 kökdə 3-ü kvadrata yüksəldəndə, 2-nin kvadratı 4, kökdə 3-ün kvadratı 3. 4 vurur, çəkir 12. Bunun kvadrata yüksəldəndə, olur B üstə gəl C, kök itir də, elə bir ki, 4-ün kvadratı 16. Bu arada bu tam kökdür də, hə? Bunu kvadrata yüksəldəndə olur A üstə gəl C. Bərabərdir. Kökdə 14-ün kvadratı nədir? Yəni 14. Şu, bundan sonra bildiyimiz dədə-baba üsulda tərəf-tərəfə toplayıb 2-yə böləcəm. 2A, 2B, 2C var. Onu gördük, 2-ni çıxardıram, mərkəzi xarici toplayıram. Yəni A üstə gəl, B üstə gəl, C. Bərabərdir. 42. Onda ABC-nin cəmi neçəyə bərabərdir? 21-ə. ABC əgər 21-dirsə, məsəl üçün, tutalım, B ilə C 16-da axı məndə, hə? B ilə C-nin götürüb burada yerinə 16 yazsam, 21-i daha ABC-nin cəmi. B ilə C 16-sa A avtomatik olacaq 5. Heç nə. A 5-dirsə B olur avtomatik 7. A 5-dirsə C də olur 9. Həqiqətən baxın 9 ilə da 7 bizə nə verir? Bizə tam olaraq verir. Ədədlərim hansıdır? A 5-dir, B 7-dir, C də 9-dur. Bunları da bir-birinə vuranda 315 eləməlidir. Səhv eləmirəmsə, bəli. Cavab olur 315. Aha, 315, bəli. Növbəti sual, yenə B müsbətdir. Gəl yazaq. Birinci toplama var burada. Bax, A üstə gəl C. Bunu gəlin, bax, bu yuxarıdan yazaq. Bax, yuxarı tənlik, bu boş yerdən yazarıq. Bax, A üstə gəl C nəyə bərabərdir məndə? B üstə gəl ona. A üstə gəl C bərabərdir. B üstə gəl ona. Sonra. A üstə gəl B 18-dir. B vur B 3A-dır. Yəni B-nin kvadratı bərabər 3A. Bir də A vur B. Bir də A vur B.
Nəyə bərabərdir? 3 vur, B vur, C. Bax, bunu yazdıq indi. Bundan sonra nə edirik? Bax, bundan sonra. Bax, elə bu üçüncü tənlik var. Ha. Bax, burada nağd olaraq bir dənə B-ləri ixtisar eləyim də. Hə? Mənə lazım deyil də bunlar. Yəni, artıq şeydir. Yəni, burada nə alıram? A bərabərdir 3C. Düzdür mü? Bunu laf silək. A bərabərdir 3C. Bax, A-nı bildik ki 3C-dir. Yəni burada bu A-nın da yerinə 3C yazsam, elə bərabərdir qoyacağam. 3 A-dırsa, 3 vurulsun. A-nın da yerinə 3C yazanda 3 vur 3C. Yəni 9C eləyir də, düzdür mü? Yəni, bu uzun yazmıram, sadəcə yəni 3 A nəyə bərabərdir? A 3C isə 3 A olur 9C. Bunu bərabər eləyirəm 9C-yə. B kvadratı, yəni həm 3 A-dır, həm 9C-dir. Bax, bu qalsın bizə lazım olar. İndi nə edirəm? Bax, məsəl üçün gətirib bu birinci tənlikdə A-nın yerinə 3C qoyacağım. Olacaq 3C, o da C. Eləyir nə? 4 dənə C bərabərdir. B üstə gəl 10-a. Tamam. Aha. Burada nə edə bilərik? Bax, buradan B-ni tapaq. B nəyə bərabərdir? 4C çıxılsın 10. Bax, B həm 4C çıxılsın 10 deməkdir. Həm də B kvadratı 9C deməkdir. İndi, yəni, la bu istəyirsiniz əlavə yazmış için, baxın, biraz çətin gedəcək bu. B kvadratı bərabərdir 9C. Buradan da B bərabərdir 4C çıxılsın 10. Yəni, mən bilirəm ki, bax, bunu kvadrata yüksəltsəm, nə olacaq? B-nin kvadratı bərabərdir 4C çıx 10-un kvadratı. Düzdür mü? Sol tərəflər bərabərdirsə, deməli sağ tərəflər də bərabər olmalıdır. Yəni yazıram ki, 9C bərabərdir 4C çıxılsın 10-un kvadratına. Neyse, bunu daha doğrusu 10-un kvadratına belə, mötərizə kvadratına. Bunu da müxtəsər vurma üsullarını açmaq olar. Yəni yazıram 9C bərabərdir. Bəlkə birdən görə rəqəm ata bilirik mi? Əslində rəqəm ata bilirik. Bax, niyə görə? Bunun kvadrat tənliyi açıb müxtəsər falan uzun gedəcək. Bax, buraya da almışam da, hə? Bu işsizi bak yenidən yazım. Daha aydın görürsün. 9C bərabərdir. 4C çıxılsın 10-un kvadratı. Bax, nağd olaraq. Bu ifadə kvadratdır da. Yəni, bu kvadrat ədəddir bura. Kvadrat ədəddir və bu kvadrat ədəd də 9C-yə bərabər. Yəni, deməli, bu kvadrat ədəd 9-a bölünən ədəddir. Hansı kvadrat ədəddir ki, 9-a bölünür sizcə? Təbii ki, 36. Yəni, bura 36 eləyirsə, 9 nəyə vursam 36 eləyər, 4-ə. Deməli, C 4 ola bilər. Yoxlasam, 9 vur 4, 36. C-nin yerinə 4 qoyanda 4 vur 4, 16. Ondan da 10, 16-dan da 10 çıxanda 6-nın kvadratı o düpbəmiz ödəyir. Heç nə. C oldu 4. Bizdən B-ni istəmir. Gətir burada C-nin yerinə. Bax, məsələn, bu ifadə var idi ya. C-nin yerinə 4 yazıram. 4 vurdu 16. 10 da çıxanda neçə eləyir? 6. B-də olur 6. Yəni, konkret görürsünüz, riyaziyyatda dayanır ancaq. Biraz balaca aldım ki, baxın, gedişat yadınızda qalsın. Belə. 369-cu suala baxırıq. Tamam. Neyləyək? Başlayaq şərtləri yazmağa. A üstə gələ. Yəni, bizə verir 2A bərabərdir B üstü 4. Bu da vurmadır, hə? A vura. Yəni, A kvadratı 2C-dir. Bir də A vur B, C böl 2-dir. A vur B də, əgər C böl 2-dirsə, yəni, C nəyə bərabərdir? A vur B, vur 2. Yəni, C 2 AB-yə bərabərdir. Düzdür mü? Buradan tapıram ki, belə yazaqdır. C bərabərdir 2 vur A vur B. 2 AB-yə. Tamam, bizdən A ilə C-nin cəmini istəyir. Görək, nə edə bilərik? Bax, məsəl üçün, C 2 AB deyil. Bax, bu tənlikdə C-nin yerinə 2 AB qoya bilərəm də, hə? Bu tənlikdən alınır ki, A kvadratı diğer qələmdən yazaq. A kvadratı bərabər 2C deyil, 2 vurulsun. C-nin yerinə buraya yazıram. 2AB.
2 vur abi. Al, bu A'nın, bu A'nın kvadratı getdi. Burada ne kaldı? A beraber 2 vur 2, 4B. Heç A 4B idisə kardeş. Getirip burada birinci tanesinde A'nın yerine 4B yazırsan. Yani 2 vur, A'nın yerine 4B yazdım. Beraber de B üstü 4. Bak bu B ne? Bu B'nin üstündeki 4 gelir. Yani 4'ün hamısını yedmir ha. Bu 4'ün yerine 3 kalır da yani. 2 vur 4, 8 edir de. B kubu 8 ise B neçədir? Bu 2 vur 4, 8 beraber de B'nin kubuna. B onda olur 2. Heç ne? B 2 ise 2 üstü, B üstü 4. Yani 2 üstü 4 edir bizde 16. Onda A üstü 16 ise A olur automatik 8. Qalır C'ni tapmaq. A 8 ise 8 bu 8 64 edir. 2C 64 ise C de olur 32. Şu. A yani bizde A'na C'ni cəmi istiyor. A 8'dir. C de 32. Bunların da cəmi bize verir neçə? 40. Üçüz suala baxırıq. Bunu oxşar bir suala bayağı baxdıq. Dedi ki, bak, ne deyir bizde? Müsbət ədədlərdir. Aha, hüsnə. Bax, kökdə, plus kökdə vurma. Bu ne demek? Yani kök altında vurma. Bax, bu toplamadır da, hə, kök altında. Yani kök altında an, yani A'nın B'nin kök altı cəmi 2 kökdə 6 edir. Yazaq. Kök altında A üstüne gel B. Bize verir 2 kökdə 6. Yani bunu kvadrata yükseltsem. Hə, kvadrata yükseltsem. Belə olur da. A üstü gəl B beraber bunun kvadratı. Yəni bunu lap qırağdan burada yazaq. A üstü gəl B. Hər tərəfi kvadratı yüksəltdim. 2 kökdə 6'ın kvadratı yüksəltdim de. Bu 4 edir. Bu da 6 edir kvadrat. 4 vur 6 olur 24. Sonra kök altında A üstü gəl C. Bərabərdir 3 kökdə 2. Bunu da eyni söhbətlə kvadratı yüksəltsəm. Yəni olacaq A üstü gəlcək bərabər 3 kökdə 2-nin kvadratı nədir? 3-ün kvadratı 9-dur, kökdə 2-nin kvadratı 2. 9 vur 2 edir 18. Bunlar lazım deyil mənə. Buradan əsas nəticəmi aldım. Bir də B vur C amma kök altında. Yəni yazıram ki, kök altında B vurulsun C bərabərdir 4-dürsə hər tərəfi yenə kvadrata yüksəlsəm B vur C onda eləyəcək 16. Buradan da yazaq ki, B vur C 16. B vur C beraber de 16. Bak 3 tane tənliyi aldım ben. Tamam. Gel tənlik, bu tənlikdən baxın bu tənliyi çıxanda A'lar gelir B çıx C kalır. Da, B çıx C neye beraberdi? 24'de 18 çıxanda 6. Şimdi ise de rəqəm ata. Hansı iki ədəddir ki? Bak B ile C'nin hasılı 16'dır. Fərqi 6. Hansı ədədlərdir ki, vuranda 16 ilə çıxanda 6. Təbii ki 8 ilə 2 də. B 8 C 2. Məsəl üçün B 8 oldu, C 2 oldusa, hə? Gətir burada C-ni yerinə 2 qoyanda, bax burada C-ni yerinə 2 qoyanda onda A eləyir 16. Şu, yaxud B-ni yerinə 8 qoyanda A eləyəcək 16. Bizdən zaten anı istəyir, cavabımız olur 16. Növbəti sual aslında rahat sualdır. Bak, vurma ilə bu rəqəm gedə bilərik. Bak, vurmadısa, baxın, bunlar ikisi de 5'e bölünür ədədlərdir. 30 ile 35. Deməli, B 5'dir. Yoxlayan görə alınır. 5'i neynəsəm 30 eləyər. 6'ya vursam. C deməli 6'dır. 6'ı neynəsəm 24 olar. 6'ı 7 4'ə vururum. Məsəl üçün, indi 4'ü neynəsəm 28 olar. 7'ye vursam. Həqiqətən, baxın, 7'ini də 5'e vuran da 35 olur. Hamısını tapdıq, heç toplamalara ehtiyac yoxdur. Gətirib C üstə gəldi. C neçədir? 6 üstə gəldi. D 7. Çıxılsın. A üstə gəldi. Yəni A 4-dür. B də 5. 6 ilə 7-ni cəmi edir 13. 4 ilə 5-in də cəmi olur 9. 13-dən də 9 çıxanda cavabımız olur 4. Çox rahat sual idi. İndi isə baxırıq 372-ci suala. Yenə vurmadı. A vur B 2C yazaq. A vurulsun B beraber 2C. A vurulsun C B kvadratıdır. Bizden ne istiyor? B'nin kubunu C'nin kvadratına bölende deyir ne alınacak?
Hə, cavab 2-dir, çox rahatdır. Bax, bunları tərəf-tərəfə vursaq, nə alınır? A kvadrat vur, B vur, C. Daha doğrusu elə vurmayaq da, belə vuraq. Bax, bunları bu arada belə bir üsul təklif edirəm təyinlər sistemi için. Çarpazla vura bilərik də. Bunu buna, bunu da buna. Eyni şeydir də, hə? Ya istəyirsə bu çətin gəlirsə məsəl üçün. Bax, belə deyir də. A vur B 2C deyil. Bax, bunların yerini dəyişin. Yəni, gətirin bunu belə yazın. 2C bərabərdir A vur B. Aydındır. Yəni, bu tənliyi silib tərsinə yazın da. Heç indi tərəf-tərəfə vuraq. Yəni, yaxud bayaq dediyim promo çarpaz vuraq. Bunları vuranda A vur C vur C. Yəni, C kvadratı vur 2. Yəni, 2 vur A vur C kvadratı. Bərabərdir A vurulsun. B kvadratı B-yə vuranda B kubu. A'lara yaxşı yol. Burada alınır 2C kvadratı bərabərdir B kubu. Mənə nə istəyir? B kubu böl C kvadratı. Buradan 2 nəyə bərabərdir? B kubu bölünsün C kvadratı. Görürsünüz, proma cavabımız oldu neçə 2. Çox rahat sual idi. Və beləliklə, cədvəllərin sonuncu sualını da izah elədi. Bundan sonraki suallar artıq operatorlar mövzusuna aid sualdır. Onları da ayrıca video başlığı altında yerləşdirəcəyik. Yəni cədvəllər bu. Yəni sadəcə özünüz də gördünüz, sadəcə biraz riyaziyyat tələb eləyir. Bax, bu tip cədvəllər, təbii ki, adı üstündə riyazi cədvəldir ona görə. Yəni ən azından yəni indi mən çalışdım, çox rəqəm atmayım. Çünki elə adam var ki, rəqəm ata bilmir, həlli lazımdır ona. Amma elə bir şeydir ki, cədvəllər. Ən azından çabalayıb vəziyyətdən çıxmaq olar da. Yəni riyaziyyatınız varsa lap yaxşı. Yoxdursa, nə bilim, ən azından rəqəm atmağa çalışarsınız. Bir neçə üsullar var da. Yəni onları tətbiq eləsəz 80%-ni onsuz da tapmaq olur. Bəli, elə sual ola bilər ki, həqiqətən çətin olar. Yəni güclü riyaziyyatçılar belə, yəni riyaziyyatı güclü olanlar belə onu məsəl üçün çətinliyindən tapar. Yəni cədvəllər maksimum bu. Növbəti videoda isə biz 373-dən operatorların izahına başlayacağıq. Sağ olun, salamat.